Əziz qonağımızı sizə təqdim edək. Cərrah, oftalmoloq, tibb üzrə fəlsəfə doktoru, akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin Torlu Qirşanın patologiyası və katarakta üzrə mütəxəssisi, aparıcı elmi işçi Lalə xanım Axundova bizlə bərabərdir. Lalə xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sağ olun, Aynur xanım. Təşəkkür edirəm. Bir də sabahın xeyir Azərbaycan. Və çox sağ olun, Aynur xanım. Və Azərbay bu verilişə məni dəvət etdiyiniz üçün. Təşəkkür edirik. Gəldiyiniz üçün. Nə qədər insanların gözünə o işığın gəlməsinə vəsilə olmuşsunuz. Və istərdik ki, bugünkü söhbətimiz də işıqlı olsun, bir çoxları üçün faydalı olsun. Lalə xanım, qısaca deyərdiniz, təxmin edirik ki, ən qədər göz xəstəliyi var və bunların hamısını sadalasaq, bu çox vaxt alar. Amma günümüzdə ən yayğın göz xəstəlikləri hansılardır və onların yaranmasının kökündə dayanan məqamlar nədir? Aslında düz deyirsiniz, xəstəliklər həqiqətən çoxdur. Amma son dövrün ən çox yayılan xəstəliyi miopiyadır. Yəni gözün ölçüsünün böyüməsi. Hal-hazırda yəni ən çox yayılır. Çünki indiki dövrdə elə bir dövrdür, yəni gadget dövrüdür. Və insanlar daha çox aktiv texnologiyadan istifadə etdikcə texnologiyanın mənfi də cəhəti budur ki, artıq yəni onlarda refraksiya problemi, yəni uzağı zəif görmək miopiya xəstəliyi yaranır. Üzr istəyirəm, gözün ölçüsünün böyüməsi deyərkən bu qara bəbək böyüyür, yoxsa yox, bizim bilmədiyimiz? Qara bəbək eyni qalır, sadəcə göz almasının arxaya tərəf ölçüsü böyüyür. Ölçüsü böyüdükcə elə bil o fokus həmin sahəyə düşmür. Gözün ön tərəfinə düşür, içəriyə düşən işıq. Və ona görə də həmin, yəni son dövrün ən belə yayılmış xəstəliyi miopiya. Miopiyadır. Əgər hal-hazırda hesab olunur ki, təxminən dünya əhalisində 30% miopiya varsa, 2050-ci ildə artıq statistik tədqiqatlar aparılıb ki, bu xəstəlik 50-54% acan dünya əhalisində artacaqdır. Və aydındır ki, bunun qarşısını almaq da çox saylı, elə də çox vasitələr yoxdur. Çünki qadjet dövrü elə bir dövrdür ki, özünüz bilirsiniz, yəni qadjetsiz, televizorsuz, kompütersiz bu saat heç kimi təsəvvür eləmək olmaz. Qoruyucu iynələrin köməyi var mı həkim? Qoruyucu iynələrin elə də böyük köməyi yoxdur. Aydındır ki, onlardan istifadə eləmək olar. Amma o deməkdir ki, qoruyucu iynəyi taxıb və məsələn cavan yaşlarında ya uşaqlar saatlarla telefona ya televizora baxsa bu miopiyan aydındır ki qarşısını ala bilməz. Sadəcə elə bir dövrdür ki, yəni bu qadjet dövründə uşaqlar, valideynlər daha çox uşaqlara fikir verməlidirlər. O telefonla ya televizorla saatlarla baxanda məcburən gəlib çölə çıxartsınlar, gəzdirsinlər. Yəni bunu ingiliscə deyirlər ki, yəni indoor activity. Elə bir evin içində daha çox aktiv olan, evdə qalan uşaqlarda bu xəstəlik daha çox artır. Aydındır. Çünki təbii ki, ünsiyyəti olmur. Başı qarışmır. Bəli, əlbəttə, bəli. Amma bu daha çox aydındır ki, cavan uşaqlarda və bu artan bir xəstəlikdir. No, bundan başqa bu xəstəliyin əslinə qalsa qarşısını almaq yox. Sadəcə bu xəstəlik bir həddə çatanda, məsələn 20-21 yaşından sonra onu xüsusi korreksiya ilə, əgər həmin valideyn istəmir ki, uşağı eynək taxsın, korreksiya ilə götürmək olar. No, xəstəliklər siz bayaq düz qeyd elədiniz, çoxdur. Mən dediyim xəstəlik daha çox cavanlara məxsusdur. Amma son vaxtlar daha çox yayılmış yaşla bağlı makulyar degenerasiya, yaş şəkərli diabetin artması, diabetik retinopatiya xəstəliyi yaradır, katarakta xəstəliyi, o da cavanlaşıbdır son illər. Yəni, bunlar hamısı da daha çox ekologiya ilə əlaqədərdir və ya gündəlik bizim həyat tərzimizlə də əlaqəli ola bilər. Yəni, bu qadjet dövrünün mənfi cəhətlərindən də biri, fəsadları da budur. Lalə xanım, əsasən hansı göz xəstəlikləri körluqla nəticələnir? Və körlük yarada bilər və hansı xəstəliklərdən qorunmaq, ehtiyatlı olmaq lazımdır. Daha yəni risklidir, daha risklidir, bəli. Baxın, əslində göz sahəsi ən bu saat dünyada qabaq gedən bir sahədir. Texnologiyalar inkişaf etdiyi üçün göz sahəsi ən qabaqçıl tibb sahəsinin bir sahəsidir. Və hal-hazırda o xəstəliyin qarşısını almağın ən birinci mühüm rolu odur ki, gələn xəstə vaxtında müraciət etsin. Xəstəliklər, yəni körlüğə gətirən xəstəlik daha çox yaşla bağlı makulyar degenerasiya.
Hal-hazırda dünyada elə bir müasir dərmanlar var ki, həmin o xəstəliyi vaxtında müraciət edən xəstəyə görməsini tamamilə qaytara bilər və bundan da xəstə həyatını davam edə bilər. Sonra katarakta o da müalicə olunur. Əslinə qalsa, vaxtında müraciət eləyən xəstənə müasir üsulla əməliyyat eləmək olar. O da gündəlik həyatını eyni qaydada davam eləyə bilər. Və ən ağır, ən çox yayılmış bizdə də Azərbaycanda ən böyük problem yaradan şəxsən mənim üçün, yəni bir göz həkimi üçün diabetik retinopatiyadır. Xəstələrin çox gec mərhələdə müraciət etməsinə əlaqədar, yəni bu problemlər yaşanır və xəstələr artıq elə bir mərhələdə gecikmiş gəlir ki, sırf onların yəni o zəif görməsini saxlamaq üçün əməliyyatlar keçirilə bilər. Yəni əslində biraz şəkərli diabet xəstələrindən gedir. Bəli, şəkərli diabet çox gec müraciət eləyir və el arasında da elə bir hesab olunur ki, hə, lazer olundum, mənim görməm artıq düşəcək aşağı, qonşumda eşitmişəm ki, lazer olunubdur, artıq lazerdan sonra mən də kör olacağım. Amma əslində qalsa, çoxsu başa düşmür ki, yəni şəkərli diabetdə ən birinci şəkəri gələk normal tənzimləməlidir həmin xəstə. Əgər şəkəri normal tənzimləmirsə, məsələn, onun qonşusu, ya yaxını, ya başqası, onda diabetik retinopatiya. Diabetik retinopatiya nə deməkdir? Artıq şəkər bir neçə orqana vura bilər və ən mühüm vuran sahə hansına ki, diabetik retinopatiya yaranır, risk zonadır. Və o xəstəlik də əksər hallarda, vaxtında müalicə olunmayan xəstələrdə körlük gətirə bilər. Yəni, o xəstələrə sadəcə müraciətim odur ki, vaxtında bu dəyişiklik, artıq diabetik retinopatiya varsa, siz bilməlisiniz ki, ən azı 5 il keçibsə, siz ildə bir dəfə, əgər yoxdursa sizdə dəyişiklik, ya dəyişiklik varsa, 6 aydan bir göz dibi müayinəsindən mütləq keçməlidir. Ümumiyyətlə, Lalə xanım, bax, çox vacib bir məqama toxundunuz. İstər şəkər xəstələri, istər sağlam insanlar ildə neçə dəfə gözlər yoxlanmalıdır? Neçə yaşdan artıq gözləri yoxlatmaq lazımdır həkimlərə? Xüsusilə dediyiniz kimi bu qadjet dövründə, bizim telefonlara, kompüterlərə bağlı olduğumuz dövrdə neçə müddətdən bir göz həkiminə getməliyik? Mən əminəm ki, cavabdan sonra bizim gözlərimiz yaşaracaq. Çünki deyəcəyik, ayda biz axırıncı dəfə görəsən nə vaxt getmişik gözlərimizi müayinə etməyə? Baxın, xəstəliklər o qədər genişdir ki, o qədər yayılıb. Məsələn, bir xəstəlik var, vaxtından tez doğulan uşaqların retinopatiyası. O nə deməkdir? Bu dövründə, məsələn, başqa dövrlərdən fərqli olaraq, hal-hazırda texnologiya təkcə bizdə inkişaf etmədiyinə görə, məsələn, uşaqlar daha aşağı çəkiklə doğulur. Əgər həmin uşaq, elə uşaq var ki, az qala 700 qram, yəni 1000 qramdan, yəni 1 kilodan aşağı çəkiklə doğulur. Həmin uşağı müasir texnologiya ilə həmin həkimlər saxlaya bilir, neonatoloqlar, pediatrlar. Amma problem odur ki, həmin uşağı bir ay sonra göz dibi müayinəsi keçirilməsə, ola bilər onun damarları inkişaf eləməyibdir. Yəni, o xəstəliyin də adına deyilə, vaxtından tez doğulan uşaqların retinopatiyası. Əgər o uşaq, məsələn, bir ay geciksə, neonatoloq gec göndərsə və həmin xəstəlik orada varsa, əfsuslar olsun, o uşaq iki tərəfli körlüklə qutarır. Çünki əməliyyatlar da çox aşağı şanslı və çox böyük risklidir. Çünki torlu qişası elə bil, ana doğulandan sonra inkişafdan dayanıbdır. Ona görə sizin sualınız, yəni məsələn desəm ki, daha böyük yaşdan bir ildən bir, o da bir düzgün çıxmaz. Aslında hansı patologiyadır? Amma orta götürsək, aydındır ki, qadjet dövründə ən azı bir yaşından bu müayinələr keçirilməlidir. Bəlkə də bir ildən bir, əgər yoxdursa bir patologiya, ya daha tez, qısa müddətdən bir. Çünki uşaq yaşında da o müayinənin əhəmiyyəti nədəndir? Müayinənin əhəmiyyəti ondadır ki, əgər vaxtında həmin uşaqda qadjet dövründə uzağa zəif görmə varsa və vaxtında uşağa eynək təyin olunmursa, beyin elə bil inkişafdan dayanır, tənbəl göz
yaranır və həmin uşaq da elə bir gələcəkdə də lap əməliyyat istəsi eləmək, iynəyi atmaq, ambliopiya, yəni tənbəl gözə görə onun görməsi çox aşağı səviyyədə olur. O da onun gələcəkdə yəni böyük bir əslində həm uşaq üçün, həm dövlət üçün sosial bir problemə çevrilir. Baxın, bayaqdan göz xəstəlikləri və onun altında yatan səbəblərdən danışarkən dönə-dönə vurğu eləyirsiniz qadjet dövrünə, müasir informasiya texnologiyalarının həyatımızdakı çoxalan yerinə. Digər tərəfdən ekologiya, bu məsələyə də vurğu etdiniz. Həkim, elə təkcə Bakının özünü götürsək, küləklər şəhəridir və ötən gün yaşanan havadan sonra hamımız evə gedib gözlərimizin o qumunu, tozunu, torpağını sildik. Sonda istərdim bir məsləhət verəsiniz, bir tövsiyə verəsiniz. Biz gözlərimizi profilaktik olaraq yaxşı necə qoruya bilərik? O mobil telefondan, kompüterdən müəyyən qədər qoruma öz yerində. Amma varmı elə bir üsul, varmı elə bir, bilmirəm, idmamı, göz məşqi və yaxud da başqa bir vasitə ki, biz gözlərimizin sadə dildə deyək ki, qayğısına qalaq? Belə deyək, yəni o idman əslində məqsədi, bayaq mən dediyim kimi, qadjetdən gözünü ayırıb, başqa bir hərəkətlər gözündən eləmək ki, yəni sırf qadjetə baxmamaq, akomodasiyanı ilə bir dəyişmək. Ən böyüyü odur, hə, deyirsiniz, ondan kənar qalmaq. Yəni əslində onların bütün məqsədləri odur. Yəni heç bir idman görməni... Bəzi deyirlər sağa, sola, yuxarı, aşağı baxmaq, sırf məqsəd odur ki, qadjetdən ayrılmaq. Bəli. Birinci. Lap idman adından da olsa qadjetdən ayrılmaq lazımdır. Adını nə qoyursunuz? Qoyun ama ayrılın. Bax, Aynur, Aynur. Sırf bağlayıram, həkim, bunu da bağlayıram. Telefonun üzünü də çevirirəm. Xəbər oxumayacağam. Tam söndürə bilərsiniz. Deyirsiniz, buradan naqili də çıxardım. Yəni, qorunmaq bu. Soram, qorunmaq süni gözyaşı. Qadjetdən çox istifadə elədiyinizə görə. Mən o tövsiyəni aldım, süni gözyaşı. Süni gözyaşı heç reseptlə də əslində heç bir dünyanın heç bir yerində satılmır. Rahat apteka müraciət edib süni gözyaşı adınla fərqli dərmanları götürüb istifadə eləmək olar. Onun nə ilə əlaqədardır? Yəni, bu qadjet dövründə gözyaşı plonkası var. Bizim gözün üst təbəqəsində və o gözyaşı plonkası daimi quruyur. Çünki biz daha çox konsentrasiyamız həmin o qadjetə olanda və bizdə problem quru göz sindromu yaranır. Bunu uşaqlara da, böyüklərə də istifadə eləmək olar? Uşaqlara da, böyüklərə də istifadə eləmək olar, amma aydındır ki, çalışmaq lazımdır ki, uşaqlar qadjetdən biraz uzaq olsunlar və vaxtını biraz məhdudlaşdırmaq mütləq lazımdır. Amma gözyaşı gələn insanlara olmaz, səhv etmirəmsə. Yox, quru göz sindromun bir əlaməti də odur ki, yaşaxma olur. Tam tərsi. Tam tərsi ola bilər. Həkim səndən, Azər, niyə danışırsan? Peşman oldum dediyimədə. O əlamət də var demək ki. O əlamət də ola bilər. Amma belə bir assosiasiya sanki insanda yaranır ki. Yaş plonkası yerində dayana bilməyəndə, yəni onun təbəqəsində problem olanda yaş aha da bilər. Bəli, mənə də müraciət edirlər xəstələr ki, mən gəldim sizə şikayətlə, gözümdə yaşaxma var, siz mənə yenə götürüb süni göz yaşı damcısını yazmışsınız. Yəni, o problemin tam dərinliyini anlamamaqla əlaqədar yaranır. Üzr istəyirəm, yaxşı. Belə bir bunu deməmiş oldum. Çox təşəkkür edirəm. Lalə xanım, çox sağ olun. Çox təşəkkür edirəm. Nə yaxşı ki, sizin kimi mütəxəssislərimiz var, həkimlərimiz var. Gözümüzdə bir problem olanda müraciət edə bilirik. Sizə də can sağlığı arzulayırıq. Var olasınız. Təşəkkür edirik ki, vaxt ayırdınız. Gözümüz çıxa gəldi. Tamaşaçılarımızla görüşə gəldiniz. Mən də təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Əziz dostlar, sizin də gözünüzə, könlünüzə işıq gəlsin. Cərrah oftalmoloq Lalə xanım Axundova bizim qonağımız idi və biz davam edirik efirimizə.